Balaxanlıda yerləşən əzəmətli tarixi abidələrdən biri də 14-cü əsrə aid olan və Şirvanşah əmiri Xacə Zeynəddinin göstərişi ilə tikilən qədim su ovdanıdır. Ovdanın pilləkənlərinin quruluşu Şirvanşahlar sarayında olduğu kimi bir qədər hündürdür. Ehtimal olunur ki, kəndin qum hamamı inşa edildikdən sonra ilk dövrlərdə ovdandan götürülən su ilə təchiz olunub. Ovdanın mənbəyinə su götürmək üçün 40 pilləkəni üzə aşağı düşmək lazımdır. Pilləkənlər laydaşlarından yonulub və düz suyun mənbəyinə qədər enir. Ovdanın az bir hissəsi torpağın üzərində, əsas hissəsi isə torpağın altındadır. Ovdanın girişindən suyun mənbəyinə qədər üzə aşağı 15 metr məsafə var. Tikilinin yerin altındakı hissəsinin tağvarı dəhliz şəklində olması, üzərindəki torpaq qatı ağırlığının təzyiq nəticəsində çökmə ehtimalını sıfıra endirir. Keçmişdə ovdan vasitəsilə Balaxanı kəndinin içməli suya olan tələbatı ödənilib. Ovdan kənd əhalisi tərəfindən 1920-ci il aprel işğalına qədər istifadə olunub. Sonrakı dövrlərdə isə baxımsız qalıb. 2019-cu ildə isə Mədəniyyət Nazirliyi abidəni restorasiya etməyə başlayıb. Bu tip videorolikləri davamlı olaraq hazırlamağımı istəyirsinizsə, kanalıma abunə olmağı unutmayın. Sona kimi izlədiyinizə görə minnətdaram.